Rusiya Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov Ukraynanın Mariupol şəhərində yerləşən doğum evinin bombalanması haqqında jurnalistlərin suallarını cavablandırıb. O, BBC-nin müxbirinin bu məsələ ilə bağlı sualına sərt cavab verib. Siz məni dinləmirsiniz. Üçüncü dəfədir doğum evi ilə bağlı suala cavab verirəm. Orada nə tibbi personal var idi, nə də doğulan uşaqlar. Orada ateş nöqtəsi kimi istifadə edilirdi. Qeyd edək ki, Rusiya hərbiçiləri Ukraynanın Mariupol şəhərində yerləşən doğum evinə hava zərbələri indirib. Nəticədə tikililər tamamilə dağılıb. Rusiyanın hücumu nəticəsində 17 nəfər yaralanıb, onların arasında yeni ana olan qadınlar da var. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba ilə Vladimir Putin və Vladimir Zelenski arasında görüşün keçirilməsi imkanlarını müzakirə etdik. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Antalya'da Türkiyə, Rusiya və Ukrayna Xarici İşlər Nazirləri arasında keçirilən üç tərəfli görüşdən sonra deyib. Putin və Zelenski arasında danışıqlar görüş xatirinə görüş olmamalıdır, deyə Lavrov qeyd edib. Rusiya Ukraynaya hücum etməyib və digər ölkələrə hücum etməyi planlaşdırmış. Rusiya Federasiyası Ukraynanın neytral olmasını istəyir. Ukraynanın təhlükəsizliyi üzrə zəmanətləri müzakirə etməyə hazırıq. O bildirib ki, Rusiya NATO-nun alyansın genişlənməsi məsələsində Moskvanın maraqlarının nəzərə almaqdan imtina etməsinin qəbul edilməsi hesab edir.